Bal min bir dərdin dərmanıdır. Astaranın Miki kəndi təmiz balın ünvanıdır desək yanılmarıq. Arıçı Vüsal Hüseynzadənin min bir zəhmətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vurmaqla əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Əslində hər bir qadının yataqda partnyorundan gözlədikləri fərqli ola bilər. Ancaq bütün qadınların xoşuna gəlməyən bəzi davranışlar var ki, onlardan uzaq dursanız, arzuladığınız hər bir qadını xoşbəxt edə bilərsiniz. Partnyorunuzu zövq dalğalarına boğmaq istəyirsinizsə, intim əlaqə zamanı bəzi məqamları nəzərə almalısınız. Qadın bədəninin bəzi nahiyələri çox həssasdır. Həmin nahiyələrə toxunduqda qadının ehtirası yox ola bilər, bu da onun cinsi həyatdan soyumasına gətirib çıxarar. Araşdırmalar zamanı məlum olub ki, qadınların 90% orqazm olmaqda çətinlik çəkir. Buna səbəb olan əsas amillərdən biri də kişilərin qadınların yataqda nə istədiklərini bilməmələridir. Mütəxəssislər məsləhət görür ki, cinsi əlaqə zamanı qadının 4 nahiyəsinə toxunmaq olmaz. 1. Klitor. Qadın bədənindəki ən həssas nahiyə buradır. Bu bölgədə sinir hüceyrələrinin sayı çoxdur. Qadının orqazm olması üçün klitora toxunmaq ona həzz verir. Ancaq əlaqə bitdikdən sonra bu nahiyəyə toxunmağa çalışmayın. Bu qadınları ən çox əsəbləşdirən davranışdır ki, uşaqlıq yolu. Cinsi əlaqə zamanı partnyorunuza həzz verəcəyini düşünərək sərt və qəfil hərəkətlər edirsinizsə, tezliklə bu vərdişinizi tərk etməlisiniz. Çünki araşdırmalar qadınların sərt hərəkətlərdən narahat olduqlarını və belə əlaqə zamanı çox vaxt orqazm ola bilmədiklərini göstərir. 3. Anal əlaqəni xatırladan nahiyələr əgər partnyorunuz bu cür əlaqəni xoşlamırsa, ona bu tip əlaqəni xatırladan bölgələrə toxunmamağa çalışın. Əks təqdirdə onun fikri yayınacaq və orqazm olmaqda çətinlik çəkəcək. 4. Ayaqlar qəribə olsa da, qadınlar cinsi əlaqə zamanı ayaqlarına toxunulmasından zövq almırlar. Əgər siz tez-tez ayaqlara toxunur, öpürsünüzsə, bilin ki, bu hərəkətləriniz partnyorunuzu bezdirir. Ayaqlardan söz düşmüşkən onu da qeyd edək ki, bəzi psixologlar corablarını çıxarmadan sevişən cütlüklərin seksdən daha çox həzz aldıqlarını iddia edirlər.